Bugün səhər saatlarında Tovuz istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olan Polad Həşimov və İlqar Mirzəyev torpağa tapşırılıb. Bugün şəhidlərimiz uğrunda mübarizə apardıqları torpağa tapşırıldı. General-mayor Polad Həşimov və polkovnik İlqar Mirzəyev 2-ci fəxri xiyabanda dəfn olundular. Mediyaya qapalı keçən dəfin mərasimindən sonra şəhidlərimizin ailə üzvləri və yaxınları ilə yanaşı siravi vətəndaşlarımız da 2-ci fəxri xiyabana axın etdilər. Xalqımız hər zaman olduğu kimi bu dəfə də Azərbaycanın igid oğullarına öz ehtiramlarını bildirirdi. Şəhidlərimizin dəfin mərasimində qazilərimiz də iştirak etdi. Erməni dığaları ki var, onlar bilsinlər ki, biz lazım olsa torpağımız uğrunda generaldan adi bir əskərə kimi öz canımızı verəcək, öz bir qram torpaqlarımızın, bir qarşı torpaqlarımızın erməni işğal altında, nə ki erməni işğal altında, heç bir hamı eşitsin ki, bizim torpağımıza heç kim göz dikə bilməz. Torpaq su ilə qarışarsa palçıq, qanla qarışarsa vətən olar. Bu sözlər əbəs yerə deyilmir. Şəhidlərimiz bunu bir daha sübut etdi. Mən bugünkü gündə gəlmişəm ziyarət eləməyə öz dostumu, kursant yoldaşımı, Polad qardaşımızı. Çox gözəl insan idi, çox sabahlı zabit idi və aprel döyüşlərində və bugünkü gündə gedən əməliyyatlarda qəhrəmancasına özünü göstərmişdi. Qürur verici haldır ki, Azərbaycan zabiti, hətta yüksək rütbəli Azərbaycan zabitləri belə irəli əmri yox, ardımca əmri verirlər. Dəfin mərasimindən saatlar keçməsinə baxmayaraq, xalq öz şəhidini ziyarət etmək üçün axışırdı. Dünən şəhid olan general-mayor Polad Həşimov və polkovnik Mirzəyev Elqar artıq bir neçə saatdir dəfn olunub. Ancaq Azərbaycan xalqı bir daha birliyini nümayiş etdirərək hələ də ziyarətə gəlməkdə davam edirlər. Nur içində yatın, nur üzlü şəhidlərimiz. Qanınız yerdə qalmayacaq. Üç rəngli şanlı bayrağımızı Qarabağda dalğalandırmaq ümidi ilə. Lalə Ülvi qızı, Pərviz İlqaroğlu, Space.